Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttindəki vəziyyəti stabil gərgin olaraq qalır. Bu sözləri Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dəryahlı bildirib. Onun sözlərinə görə cəbhənin müxtəlif istiqamətlərində düşmən tərəfindən atıcı silahlardan istifadə olunmaqla atəşkəs rejimi pozulur. Düşmənin ön xəttə fəallığının qarşısının bölmələrimiz tərəfindən alındığını söyləyən Polkovnik, görülən qabaqlayıcı tədbirlər nəticəsində Ermənistan ordusunun iki hərbi qulluqçusunun da ağır yaralandığını vurğulayıb. Qeyd edək ki, bugün gecə saatlarından başlayaraq Ağdam və Tovuz istiqamətlərində düşmənin iki puası da məhv edilib. Amerika Birləşmiş Ştatları Konqresinin Qaydalar Komitəsində Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğal faktını tanıyan 296 saylı düzəliş qəbul edilib. Düzəlişdə qeyd olunub ki, ABŞ Dövlət Katibi Müdafiə Naziri ilə birlikdə Ukrayna, Gürcüstan, Moldova və Azərbaycan Respublikalarında məcburi köçkünlərin statusu barədə Konqresin müvafiq komitələrinə 180 gündən gecə olmamaq şərti ilə hesabat verməlidir. Hesabatda isə 1991-ci ildən bu yana xarici qüvvələr tərəfindən Azərbaycan, Ukrayna, Gürcüstan və Moldovanın qanunsuz işğal olunmuş bölgələrindən məcburi köçürülən və qətlə yetirilən vətəndaşların sayı daxil edilməlidir. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva da bugün keçirilən mətbuat konferansında söz gedən düzəlişdən danışıb. Belə ki, Leyla Abdullayeva bunun Konqresin Nümayəndələr Palatasında qəbul olunmuş çox önəmli bir düzəliş olduğunu vurğulayıb. Ermənistanın təxribatlarının bir məqsəddə neft-qaz kəmərlərinə təhlükə, Şərq-Qərb nəqliyyat dəhlizinin təhlükəsiz olmaması barədə təəssürat yaratmaq idi. Bu sözləri bugün mətbuat konferansındakı çıxışı zamanı Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev səsləndirib. Hikmət Hacıyev onda qeyd edib ki, Ermənistan bu məqsədlərinə nail ola bilməyib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva isə bildirib ki, bugün Avropa Parlamentinin Mühafizəkar və İslahatçılar Partiyası tərəfindən verilən bəyanatda bildirilir ki, bu hadisə enerji dəhlizinə xələl gətirmək məqsədində güdüb. Daxili İşlər Naziri Vilayət Eyvazov ilun 21-də video konferans formatında keçirilən kollegiya iclasında xüsusi karantin rejimini pozanlardan danışıb. Belə ki, o xüsusi karantin rejiminin tələblərini pozan 195 minə yaxın şəxs haqqında inzibati məsuliyyət tədbirlərinin görüldüyünü, onlardan 788 nəfərin həbs edildiyini, 193.560 nəfərin o cümlədən tibbi maskadan istifadə etmədiklərinə görə 17.820 nəfərin isə cərmələndiyini bildirib. Daha sonra Daxili İşlər Naziri ölkədə tətbiq olunmuş xüsusi karantin rejiminə riayət olunmasına, nəzarət tədbirlər çərçivəsində yoluxanların karantinə yerləşdirildiyi 35 şəhər və rayon üzrə 62 xəstəxananın və digər obyektlərin sutqalıq mühafizəsinin davam etdirildiyini bildirib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.